iqtisadiyyatımız demək olar ki, tamamilə bərpa edilib və əminəm ki, bu il iqtisadi inkişaf baxımından çox ciddi nəticələr olacaq. Digər sahələrdə islahatlar aparılır və aparılmalıdır. Təhsil sahəsində islahatlar aparılır ki, gələn ildən biz icbari tibbi sığorta sisteminə keçəcəyik. Hər bir Azərbaycan vətəndaşı bunun faydasını görəcək. Bu çox ciddi bir islahatdır. Sadə məsələ deyil. Bəzi ölkələr illər boyu bu islahata doğru gedirlər, bunu əldə edə bilməyiblər. Ancaq biz nisbətən qısa müddət ərzində bütün lazımı sənədləri hazırladıq və səhiyyə sahəsində çox ciddi dönüş görəcəyik.